Salam bacılar, nətərsiz qızlar. Deməli, sizə mənim üzümü səpçilərini soruşuruz, nə apardı? Təbii ki, ürək təmiz qız olduğuma görə gizlədə bilmədim. Kül mənim ürəyimin başına. Dedim, deməyəcəm, amma deyirəm, nə seviyorum. Deməli, çay qaşığının ucunda bu zey tozlarıdır. Onu götürürsünüz, bacınız olsun. Çay qaşığının ucunda, çay qaşığı tapmadım, üzrü sayın. Ucunda nəlbəşiyə yeridirik, bacımız qorba. Sonra bacımız olsun, su əlavə edirik. Belə bir şey. Bunu qatışdırırıq, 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 qatışdırırıq. Qızlar, pambıq yadından çıxmışdı, onu gətdim. Deməli, pambığın ucunda belə vırırıq, bacımız qurma. Üzümüzü belə, adam başı sallaq var, effekt yox da. Belə, sildik. Gözdə bacımız. Silirik. Uzağı 5 dəqiqə saxlayırıq. Dərini ağardır, səpkiləri aparır. Elə bil 25-dən hoppanırsan 20 yaşa, 30-dan hoppanırsan 25 yaşa. Necə də belə bir şey. Həqiqətən çox gözəl bir şey. Çox baha da deyil yəni. Səhifəni altdan etiketləyəcəm. Girərsiz, o səhifəyə takib atarsınız. Mənim səhifəmdən alsanız, endirimlə əldə edəcəksiniz. Yəni ki, mənim səhifəmin adını çəkin, gedin. Endirimdən əldə edəcəksiniz. Bu qədər. İndi 5 dəqiqədən sonra videonu dayandırıram. Üzümü yuyacağım. Üzümün son halına baxarsınız. Üzüyün qızlarım.